Herkese salam. Evde kal, sağlam kal. Təhsildən qalma şuarı altında dərslərimiz davam edir. Bugünkü dərsimiz absolute pronouns, müstəqil yerlik əvəzlikləri. Müstəqil yerlik əvəzliklərini izah etməzdən əvvəl sizə aslı yerlik əvəzliklərini xatırlatmaq istəyirəm. Aslı yerlik əvəzlikləri: my, mənim; your, sənin; his, onun, kişi cinsi üçün; her, onun, qadın cinsi üçün; its, onun, əşya və cansızlar üçün istifadə olunur. Our, bizim; your, sizin; they, onların. Əvvəldə də qeyd etmişəm sizə, mütləq şəkildə aslı yerlik əvəzliklərindən sonra isim istifadə olunmalıdır. Bir daha xatırladıram, aslı yerlik əvəzliklərindən sonra mütləq şəkildə isim işlədilməlidir. Müstəqil yerlik əvəzlikləri necə düzəlir? Müstəqil yerlik əvəzlikləri birinci şəxsin təkində kökündən dəyişir. Yəni my olur mine, mine, mənim ki. Digərlərində isə, yerdə qalanlarında isə sonuna s şəkilçisi artırmaqla, yəni aslı yerlik əvəzliyin sonuna s şəkilçisi artırmaqla düzəlir. Üçüncü şəxsin təkində his və its aslı və müstəqil yerlik əvəzliklərində dəyişməz olaraq qalır. Hər ikisində his və its-dir. Baxırıq, mine, mənim ki. Yours, səninki; his, onunki, kişi cinsi üçün; hers, onunki, qadın cinsi üçün; its, onunki, əşya və cansızlar üçün istifadə olunur. Ours, bizimki; yours, sizinki; theirs, onlarınki. Aslı yerlik əvəzliklərindən fərqli olaraq müstəqil yerlik əvəzliklərindən sonra isim işlədilə bilməz. Bir daha deyirəm, aslı yerlik əvəzliklərindən fərqli olaraq müstəqil yerlik əvəzliklərindən sonra isim işlədilə bilməz. Aslı yerlik əvəzliklər çünki dedik özündən sonra isim tələb edir. Müstəqil yerlik əvəzlikləri isə əksinə özündən sonra isim qəbul edə bilmir. Burada bir də ona nəzərinizə çatdırım ki, aslı yerlik əvəzliklər cümlədə yerlik halda olan ismi əvəz edir. Müstəqil yerlik əvəzliklər isə cümlədə yerlik halda olan ismi və yaxud da yerlik əvəzliyini, burada aslı yerlik əvəzliyindən gedir söhbət, aslı yerlik əvəzliyini aid olduğu isimlə birlikdə əvəz edir. İndi misalla izah edeyim sizə. Baxırıq burada, this is my bag, bu mənim çantamdır. Aslı yerlik əvəzliyi və aid olduğu isim. Müstəqil yerlik əvəzliyi bunları ikisini bir yerdə əvəz edir. My bag əvəz olunur mine, mənimki. This is my bag, bu mənim çantamdır. This is mine, bu mənimkidir. Deməli, müstəqil yerlik əvəzliyi cümlədə yerlik halda olan ismi və yaxud da aslı yerlik əvəzliyini aid olduğu isimlə birlikdə əvəz edir. Növbəti cümləyə baxırıq. Burada yerlik halda olan isim verilib və aid olduğu isim. This is Zeynab's book. Bu Zeynəbin kitabıdır. İkisini yenə bir yerdə bir dənə müstəqil yerlik əvəzliyi ilə əvəz edirik cümlə içərisində. Deməli, aslı yerlik əvəzliyini və yerlik halda olan ismi aid olduğu isimlə birlikdə müstəqil yerlik əvəzliyi ilə əvəz edirik. İndi isə öyrəndiklərimizə testlərindən baxaq. Deməli, baxırıq burada testimizə. Birinci testimizdə baxırıq, boşluqdan sonra isim yoxdur. Deməli, bizə lazımdır müstəqil yerlik əvəzliyi, çünki müstəqil yerlik əvəzliyindən sonra isim gəlmir. Aslı yerlik əvəzliklərimizi çıxırıq. Baxırıq, burada B variantda şəxs əvəzliyi verib. Şəxs əvəzliyi cümlə içərisində mübtəda rolunda çıxış edə bilər. Deməli, bizə burada şəxs əvəzliyi lazım deyil. Düzgün variant C variantdır. Yəni, müstəqil yerlik əvəzliyi yours səninki. That toy is not yours. Isn't yours. O oyuncaq səninki deyil. Növbəti testimizə baxırıq. Baxırıq, birinci boşluqdan sonra isim istifadə olunub. Deməli, bizə lazımdır bura aslı yerlik əvəzliyi. Müstəqil yerlik əvəzliyini çıxırıq. Yadımızda saxlayaq ki, şəxs əvəzliyi və yaxud da obyekt əvəzliyi isimlə yan-yana gələ bilməz. Və qaldı burada B variantı və C variantı. We are teachers. Biz müəllimlərik. Deməli, bizim adlarımızdan gedir söhbət. B variantı ola bilməz. Düzgün variant C variantıdır. Keçirik növbəti testimizə. Yenə baxırıq. Birinci boşluqdan sonra isim verilib. İkinci boşluqdan sonra isim yoxdur. Birinci tərəfə deməli bizə lazımdır aslı yerlik əvəzliyi. İkinci tərəfə isə lazımdır bizə müstəqil yerlik əvəzliyi. İkinci tərəf aslı yerlik əvəzlikləri götürülənlər çıxırıq.
birinci tərəfə isə dedik, bizə lazımdır aslı yerlik əvəzi, birinci tərəfə müstəqil yerlik əvəzi götürənlərdə çıxırıq. Düzgün variant A variantı. This isn't your bag. Bu sənin çantan deyil. Yours is black. Səninki qaradır. Düzgün variant A variantı. Baxırıq növbəti testimizə. Yenə baxırıq birinci boşluqdan sonra isim var. Deməli bizə bura aslı yerlik əvəzi. İkinci boşluqdan sonra isim yoxdur. Bura isə müstəqil yerlik əvəzi lazımdır. İkinci boşluğa aslı yerlik əvəzliyi götürülənlər çıxırıq. Sonra biz burada birinci səhvə dedik aslı yerlik əvəzi lazımdır. Birinci səhvə müstəqil yerlik əvəzi götürülənlər də çıxırıq. Qaldıq A variantına, C variant arasında. Burada niyə C variantını götürmək olmaz? Söhbət burada brush, şotqudan gedir, fırçadan gedir. Biz onu, yəni üçüncü şəxsindəkində he ilə əvəz eləyə bilmərik. He, üçüncü şəxsindəki kişi cinsi üçün istifadə olunur, bizə lazım cansızlar üçün. Əgər şəxs əvəzi götürsək ora. Deməli, düzgün variant A variantıdır. İkinci tərəfə müstəqil yerlik əvəzi, birinci tərəfə asılı yerlik əvəzliyir. That is not her brush, bu onun fırçası deyil. Hers is new, onunki yenidir. Keçirik növbəti testimizə. Yenə baxırıq, uşaqlar burada boşluqdan sonra isim var. Deməli, bizə asılı yerlik əvəzliyi lazımdır. Əvvəldə də qeyd edirdim, şəxs əvəzlikləri və yaxud da obyekt əvəzlikləri isimlə yan-yana gələ bilməz. Biz dedik, bizə deməli, aslı yerlik əvəzi lazım, deməli, müstəqil yerlik əvəzi götürmək olmaz. Düzgün variant, C variantıdır, their game. Növbəti testimizə baxırıq. Deməli, yenə baxırıq, birinci boşluqdan sonra isim gəlib. Deməli, bizə bura aslı yerlik əvəzi lazımdır. İkinci boşluqdan sonra isim yoxdur. Deməli, bizə bura müstəqil yerlik əvəzi lazımdır. Birinci tərəf üçün müstəqil yerlik əvəzi götürülənini çıxırıq. Əvvəldə qeyd elədim, şəxs əvəzlikləri isimlə yan-yana gələ bilməzlər. Və burada baxırıq nəyə? İkinci tərəfə dedik, bizə müstəqil yerlik əvəzi lazımdır. Deməli, ikinci tərəfə asılı yerlik əvəzi götürən variantı da çıxırıq. Düzgün variant A variantıdır. Their conversation club is big, but ours isn't. Deyir, onların danışıq klubu böyükdür, amma bizimki deyil. Bugünlük bu qədər, yəni test elədik, bu qədər. Ümidvaram dərslərimizdən yararlana bilirsiniz. Kanalıma baxın, like edin və abunə olmağı unutmayın. Bugünlük bu qədər.